Qazandığım və qazanacağım uğurlarla Azərbaycanın adını dünyada təmsil etmək və daha böyük elmi araşdırmalarımla Nobel mükafatı qazanmaq mənim ən böyük hədəfimdir. Bu fikirlərin müəllifi Azərbaycanlı şagird Reyhan Camalovadır. Gənc alim yağış suyundan enerji istehsal edən Reynerji qurğusunu yaratmaqla dünyanın diqqətini cəlb etməyə bacarıb. Talking in front of the people who have already had a positive impact. 19 yaşlı Reyhan Qubada ziyalı ailəsində anadan olub. Elə uşaqlıqdan dərslərə, elmə böyük maraq göstərib. Yağışlı havalarda dərslərə hazırlaşarkən tez-tez elektrik enerjisinin kəsilməsi gələcəyin aliminin ixtirasına zəmin yaradıb. Beləcə, Reyhanı uğura aparan yol artıq Amerika və Kanadaya qədər uzanıb. O, Amerika Birləşmiş Ştatlarının ən nüfuzlu 5, Kanadanın isə 2 universitetinə etdiyi müraciətə müsbət cavab alıb. Reyhan bu iki ölkənin seçməsinin səbəbini isə Baku TV-yə açıqlayır. Kanada'da mənim əsas məqsədim Toronto Universitetiydi. Hansı ki Toronto Kanada'nın bir nömrəli universitetidir. Və orada da sırf mənim inkişafım üçün hər tərəfli şanslar olduğuna görə mən oranı dəyərləndirdim. Və Kanada Universitetində məsələ mən öz məqsədimə çatdım. Toronto Universitetinin 2 departamentinə qəbul oldum. Həm Victoria College-inə, həmçinin də Toronto Universitetinin Scarborough filialında oxuma şansı qazandım. Bundan əlavə mənim əsas məqsədim Amerika Universitetləri idi və Amerika Universitetlərində də qeydiyyatdan keçdiyim 5 universitetdən qəbul cavabı aldım. Bunların içində dünyanın ən məşhur universitetlərindən biri olan, top üçlüyüdə olan Stanford Universiteti, Pensilvaniya Universiteti, Duke Universiteti, Brown Universiteti və Amherst College daxildir. Dünyanın ən nüfuzlu dərgilərindən biri olan Forbes jurnalının yaşı 30-dan aşağı olan 30 ən istedadlı ixtiraçı və innovatorlar siyahısına daxil edilən Reyhan Camalova dünyanın 10 ölkəsində olub və Azərbaycanı ixtirası ilə təmsil edib. O, bu uğurları ilə yanaşı, həm də dünya təqaüçüsü adını qazanıb. Qeyd edək ki, dünyada bu ada yalnız ildə 15 nəfər layiq görülür. Brown Universitetindən 85 min dollar təqaüd almışam illik. Pensilvaniya Universitetinə Pensilvaniya dünya təqaüdçüsü kimi qəbul olmuşam. Bundan əlavə Amherst College-inə 84 min dollar təqaüdlə qəbul olmuşam və Duke Universitetinə də 86 min dollar təqaüdlə qəbul olmuşam. Universitetlər arasında hələ seçim etmədiyini deyən 19 yaşlı Reyhan, əsas məqsədinin gələcəkdə Reynerjini daha da inkişaf etdirmək və innovativ bir layihə kimi təsdiqləyərək həyata keçirməkdən ibarət olduğunu bildirir. Artıq mənim bir ayım var qərar vermək üçün, mayın 1-nə kimi və mən ümid edirəm ki, bu bir ayda hər bir universiteti daha da dərindən araşdıraraq mən özüm üçün, özümün şəxsi inkişafı üçün həm bir növ global bir lider kimi vətənə, millətimə xeyirli bir vətəndaş kimi yetişməyim üçün uyğun, mühitli bir universiteti seçəcəm və Azərbaycanı orada da layiqincə təmsil etməyə davam edəcəm. Əldə etdiyin nailiyyətlərinin sirlərini bizimlə bölüşən istedadlı həmyerlimizin həmyaşıdlarına tövsiyələri də var. Hər şey əlimizin altında var, internet var, orada nə qədər imkanlar var, fürsətlər var. Yəni, bir növ, boş dayanmamalıyıq, daima özümüzü inkişaf etdirməliyik. Hər bir çəkilən zəhmətin bir bəhrəsi var və ona görə də öz qarşılarına məqsəd qoysunlar, özlərinə inansınlar, daima özlərini inkişaf etdirsinlər və qarşılarına çıxan maniyələrdən həvəsdən düşməsinlər, bilsinlər ki, sonda öz məqsədlərinə gec və ya tez tam zamanında çatacaqlar. Reyhan Camalovanın ən böyük arzusu dünyanın yaşıllaşdırılmasına töhfə vermək və elmi araşdırmalarını davam etdirməkdir. İnanırıq ki, bu böyük istək və əzm gənc alimimizi Nobel mükafatına aparan yola işıq salacaq.